İsmailı rayonunda 4000 nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirən və Respublika əhəmiyyətli Muğamlı-İsmailı yolunun 17-ci kilometrdən başlanıcını götürən Baskal, Qıçatan, Tağlabiyan, Kəlfərəc, Zeyvə, Kürdüvan, Xankəndi, Mücü, Sərsurə, Kələzeyvə, Suud avtomobil yolu 4 istiqamət üzrə inşa edilir. Vətəndaşların rahat və təhlükəsiz hərəkətinin təmini məqsədi ilə agentlik tərəfindən tikinti ərazilərinə kifayət qədər canlı qüvvə və texnika cəlb olunmaqla yenidən qurma işləri aparılır. Torpaq və çınqıl örtüklü yollar 5-ci texniki dərəcədən 4-cü texniki dərəcə uyğun təkmilləşdirilir. Yollar boyu yararsız qrund qazılıb, kənarlaşdırılıb, əks dolğu və genişləndirmə işləri aparılmaqla yeni yol yatağı inşa olunub. Zəruri yerlərdə torpaq yatağı layihə hündürlüyünə qaldırılıb. Artıq Qıçatan, Tağlıbiyan və Kəlfərəc kəndləri ərazisində asfaltlanma işləri yekunlaşıb. Hazırda layihənin Mücü və Xankəndi kəndləri hissəsində yeni asfalt beton örtüyünün döşənməsi işləri yekunlaşmaq üzrədir. Kərəzi, Sərsurə, Sulut yollarında isə lazımi tikinti materialından istifadə olunmaqla yol yatağı və yol əsasının inşası işləri həyata keçirilir. Ümumilikdə yol boyu müxtəlif diametrlərə malik dəmir, beton, dairəvi su ötürücü boruların quraşdırılması və izolyasiyası, həmçinin Mücü, Xankəndi, Zeyvə və Sulut kəndləri ərazisində yerləşən körpülərin təmiri layihə üzrə həyata keçirilir. Artıq Mücü kəndi ərazisində yerləşən 30 metr uzunluğunda bir aşırımlı körpünün təmiri yekunlaşıb. Ümumiyyətlə isə söz gedən avtomobil yolunun inşası ilə Böyük Qafqazın cənub ətəklərində Səfalı İsmaili ərazisində yerləşən Azərbaycanın hələ 12-ci əsr xəritələrində adı çəkilən ilk insan məskənlərindən biri sayılan Sulut, qədim kəndlərimizdən sayılan Qıçatan, Səfalı bulaqları ilə tanınan Sərsurə, tarixi abidələri, türbələri, ibadətgahları ilə bilinən Kələzeyvə və digər kəndlərdə təsərrüfat və turizmin inkişafına gətirib çıxarmaqla yanaşı yol boyu yaşayan əhalinin sosial rifah halına da müsbət təsir etmiş olacaq. Layihənin sonuncu mərhələsində isə hərəkətin normal təşkili üçün avtobus dayanacaqları inşa ediləcək, yol nişanları, məlumat verici lövhələr quraşdırılacaq, üfüqi nişanlanma xətləri çəkiləcək. Bununla da yeni yol müasir görkəmdə vətəndaşların istifadəsinə veriləcək.